Avropa Dərman Agentliyinin də bir açıqlaması var və qeyd olunur ki, hələ ki biz pandemiya dövrünü yaşayırıq, amma endemiyaya da keçə bilər proses və həmçinin də vurğulayıblar ki, daha sürətli yoluxurlar insanlar omikron ştamına, amma bu səbəbdən də bəzi hallarda hiss eləmirlər. Azərbaycanda isə hələ ki indiki göstərici 12 nəfərdir. Sizin fikrinizcə bu göstərici daha yüksək ola bilərmi? Yəni əslində insanlar arasında omikron ştamı daha geniş yayılıb, amma bu laboratoriyada təhlillər aparılmadığı üçün hələ ki tam aşkar edilməyib. Yox, təbib müntəzəm olaraq DNT-nin sekvensiyasını aparır. Bu nə deməkdir? Siz bir var ki, siz gedirsiniz, PCR verirsiniz. PCR, yəni PCR testi çox sürətli aparılan bir testdir. Və nisbətən digərinə görə daha ucuz testdir. Bir də var ki, DNT-nin sekvensiyasını aparırsınız eyni materialdan. Təbib bunu seçməli olaraq eləyir, müntəzəm olaraq eləyir. Ola bilsin ki, diqqətini daha çox istiqamətləndirib xaricdən gələn vətəndaşların analiz təhlillərinə. Yəqin ki, yoluxmada omikronun yükü artsaydı, artıq bunun haqqında biz məlumat alardıq. Zənnimcə, indiki yoluxmada hələ ki, omikronun yükünün artması haqqında danışa bilmərik, amma hava damcı yolu ilə yayılan bu tür viruslar əvvəl-axır bizi də öz avuşuna alacaqlar. Azərbaycanda da biz omikronun o, necə deyərlər, o dalğasını əməlli başlı hiss eləyəcəyik.